Ailələrlə bağlı mən çox gedirəm də verilişlərə bilirsiniz. Ekspertlər fəryad eləyir. Nikah müqaviləsi, ay gənclər, mütləq nikah müqaviləsi imzalayın. Vacibdir bu, filan danışırlar verilişlərdə. Niyə görə ay bala? Ona görə ki, insanlıq zəifləyib. İnsanlıq zəifləyib, qadınlı kişinin zülmündən qorumaq üçün bu boyda müqavilə lazımdır, 2 vərəq. İnsanlıq zəiflədikcə müqavilələr artmalıdır. Hər şey gedən notariusa, notarial qaydada təsdiq eləyər, hər şey. Çünki insanlıq zəifləyib. Bu qaydalar mənəviyyatın yerini tuta biləcək? Əsla, heç vaxt. Sözüm budur ki, dindar göstərsin də, örnəyi göstərsin. Ər-arvad münasibətləri necə olur? Sən bir fərqli şey göstər də. Nə fərqin var sənin başqasından? O hicab başına bağlayıb, sən də saqqal buraxmısan. Sonra sənin həyat tərzindən, onun həyat tərzi, sənin ailəvə münasibəti ilə, onun ailəsinə münasibəti nə fərq var? Nə yeni bir şey təqdim eləmirsən? Nədən danışırsan sonra? Elə deyinir, edirik ki, filan ailə belə, filan kəsdə belə. Axı sən neynəmsən, nə təqdim eləmirsən bu cəmiyyətə? Yaxşı da deyindiyin onlar səhv deyir. Düz deyən neynəmsən, nə göstərmirsən? Sən də səs-küy qonşular eşidirsə, sən də səs-küy, hay-küy, sənin də ixtilafları aləmə qohumun içində yayılırsa, nə örnək göstərmirsən sən? Bir dənə örnək ailə nümunəsi yarat ki, hər ikisi, ər, arvad, qəlbənə, vacib dildə, bir-birinə desin, sənə fəda olun, sənə qurban olun. Bunu desin. Bu məntiqlə yaşasını necə eləyim ki, özümü qarşı tərəfə fəda eləyim? Deyəcəklər, bu individual məsələdir, bunu ümumiləşdirmə olmaz. 5 nəfər olacaq belə, xeyr, bu fəzanı yarat olacaq ümumi. Bunu başlamaq lazımdır. İndividual məsələ, budur bizim evimizi yıxan. Biz cəmaatın imanının ixtiyarına qoyun. Mən demirəm, qanun olmasın. Olsun, yəni paralel bir başqa fəza yaradaq. Bəli, cəmaatın imanının ixtiyarına qoyaq. Elə bir fəza formalaşdıraq. Fəzanı kim formalaşdırmalıdır? Dindarlar. Dindarlar göstərməlidir ki, ailə meşə deyil. Rəqabət meydanı deyil. Dindarlar bunu göstərməlidir. Danışmalıdır, yox. Nə qədər xanım mənə şikayət edir ki, həyat yoldaşımız elə qəşəng göz yaşı tökür, heyətdə sinə vurur, əzadarlıq edir, gəlir mənə olmayan zülm edir evdə. Adı danışıq qaydasını qabiliyyəti bilmir, danışıq qabiliyyəti yoxdur ailəsi ilə. Biraz da bir ədəb göstərim də o birlər ələ salsın ki, üzr istəyirəm, arvad ağızdır falan, kəzlənmə falan. Bu yol göstərək, nümunə göstərək.